Paytaxtın Sabancı rayonunda 2 avtobusun iştirakı ilə ağır yol nəqliyyat hadisəsi baş verib. Beqaz Oxarca istinadan xəbər verir ki, qəza nəticəsində 163 və 217 nömrəli avtobuslar toqquşub. Hadisə yerinə bir neçə təcili tibbi yardım briqadası cəlb edilib. Ən azı 5 nəfərin yaralandığı bildirilir. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, bundan əvvəl 160 nömrəli avtobus Qatar'a toqquşmuşdu.